Salam yoldaşlar, bu dəfəki dərsimizdə sizlərə Excel-də bir cədvəlin, tutaq ki bir cədvəldən daha doğrusu, iki dənə fərqli səhifələrdə var və bu cədvəllər arasındakı fərqlərə baxmaq istəyirik ki, burada olan hansı datalar, o birisi səhifədəki dataların içərisində bir fərqli variantdadır və yaxud dəyişiklik var. Bunlar necə fərqləndirə bilərik, yəni fərqliklər daha doğrusu necə bir rahat yolla baxa bilərik, tapa bilərik, daha sürətli, ona baxırıq bu dərsimizdə. Deməli, belə bizim bir cədvəlimiz var, bu başlıqlar altında ID kodu, adı, iş yeri və əmək haqqısıdır. Burada da eyni məlumatlardır, eyni başlıqlardır. Sadəcə məlumatlar burada bəzilərində fərqliliklər var. Yəni burada olan bəzi məlumatlar bu hissədə dəyişiklik olanlar var və biz həmin o dəyişiklik olanları tapmaq istəyirik. O halda biz nə etməliyik? İlk öncə bunları yan-bayan gətirmək üçün gəlirik view menüsuna. New window deyirik. Yeni bir eyni şiddən, eyni səhifədən açılır. Daha sonrası view-nün içərisindən, daha sonra arrange all, tiled. Bunları yan-bayan gətirib, indi fərqlilərə baxmaq istəyirik. Seçirik bu cədvəlimizi. Gəlirik home menüsuna. Conditional format, new rule. Use a formula to determine which cells to format. Yəni biz özümüzdən bir belə deyim də formula yazırıq ki, hansı form biz istədiyimiz formula ilə həmin formula ilə bu fərqlilər tapmaq istəyirik. Bura başqa formulalar da yazmaq olar, yəni sizə lazım olan bir formulanı bura tətbiq edə bilərsiniz. Sadəcə bilirsiniz yəqin ki, bu hissəyə formula yazdıqda özümüz formuların içərisini bilməliyik. Biz bura sadə bir formula hələ ki daxil edirik. Yazırıq bərabərdir. Bu xana bərabər deyilsə bu xanaya, yəni birinci xanaya özür istəyirəm. Deməli, biz burada data 2-yə gəlməliyik daha doğrusu. Data 2-də, yəni bu xanaya bərabər deyilsə, burada data 1-dir gördüyünüz kimi, burada data 2 bərabər deyilsə bu halda burada dondurmaları, sabitləmə şərtlərini silməliyik. Bu halda bizə versin bunları qırmızı rəngdə. Gəlirik bu hissəyə, okey edirik, okey edirik. Baxın, bu hissədən biz görürük ki, burada datalarımız fərqlidir. Baxın bu hissədə. Burada həqiqətən də baxırıq. Sahil adlı əməkdaşın Bakı şəhərindədir iş yeri. Burada isə sahil Lənkəran göstərib. Burada Nurani adlı əməkdaş Qubadadır. Burada Astara. Və aşağıdakı məlumatları, fərqlilikləri bir-birindən asanlıqla tapmaq olur. Bu qədər. Təşəkkürlər. Gələn dərslərimizdə görüşənədək.